2020-ci ilə başı Avropa İttifaqı ilə tərəfdaşlıq sazişinin imzalanmasından bu may ayında gözlənilirmi? Belə fikirlər var ki, çox böyük hakimiyyət daxilində də, müxalifətdə də bu sazişin imzalanmasını istəməyən qüvvələr var. Sizcə bu saziş imzalanacaqmı yoxsa? Əvvəla, çox uzun illərdir ki, bu danışıqlar gedir. Və çox güclü mütəxəssislər hər iki tərəfdən bu razılaşmanın hər bənd üzərində işləyirlər. Və əgər söhbət gəlirsə ki, bu yaxında imzalanacaq, mənə elə gəlir ki, bəli, bu sənəd imzalanacaq. Özü bu sənədin imzalanma tarixinə baxmaq lazımdır. Əvvəl-əvvəl bu sənədi müəyyən bir qərildə Avropa ekspertləri hazırlayıb, təklif edəmişlər şərq tərəfdaşlığı ölkələrinə. Belarusiya, Ukrayna, Moldova, Gürcüstan, Azərbaycan, Ermənistan. O ölkələr ki, imzaladılar bunu Avropanın təklif elədiyi şəkildə, onların başına xeyli oyun gəldi, iş gəldi. Belə Ukraynanın düşdüyü vəziyyət. Bundan nəticə çıxarıb, Ermənistan Avropanın təklif elədiyi şəkildə müqaviləni imzalamaqdan imtina etdi. Hərçəndə ki, özü bilirsiniz də, Serj Sarkisyan o vaxt ki, prezident gəlmişdi, Putin demiş ki, müqavilə hazırdır, biz imzalamağa hazırıq. Ona müəyyən məsələlər izah edilmişdi və Putinlə görüşdən kimi demiş ki, biz Gömrük İttifaqına daxil oluruq, Avropa İttifaqı ilə müqaviləni imzalamırıq. Mən anlayıram ona nə demişdilər. Çünki Avropanın hazırladığı müqavilə layihəsində yazılmışdı ki, fərz edək, Avropa bir tərəfdən imzalayır, o biri tərəfdən imzalayan dövlət özlərinə Avropa İttifaqının təhlükəsini təmin etmək siyasətinə sadiq olacağını öhdəlik kim götürür. Avropa İttifaqının təhlükəsini nə zəmanət verir? NATO. Demək, sən bunu imzalayırsan, NATO nüfuz dairəsinə düşürsən, NATO strukturlarına başlasın sıx əməkdaşlıq eləməyə, NATO isə kimə qarşıdır? Rusiya qarşıdır. Rusiya deyir ki, sən mənə qarşı olan hərbi ittifaqa qoşulmağa ilk adımı atırsan, onda bağışlasın, mən sənə göstərəcəm ki, dünya nədən ibarətdir. Və Gürcüstanın nədən ibarət olduğunu, Abxaziyanı, Asikyanı aldılar, müstəqilini tanıdılar, Kırmı Ukraynadan aldılar, Donetski, Luganskada qiyam qaldırdılar, təklifləri təşkillədilər. Ermənistan bunu anladı, çünki Ermənistan bilər ki, Qarabağ gedir. Sən elə onu imzalayan kimi Qarabağsız qalacaqsın. O da getdi, qoşuldu Gümrük İttifaqına, sonra da Avraziya İttifaqına. Azərbaycan hakimiyyəti bütün bunları çox gözəl bilir. Ona görə hey elan edirdi ki, bizim məqsədimiz Avropa inteqrasiya deyil. Avropa ilə, Avropanın hər ölkəsi ilə faydalı iki tərəfli münasibətlər qurmalıdır. Yəni, biz yox demirdik Avropa. Ondan Avropa bizim ən böyük bazı neftimizi, qazımızı orada satır. Avropadan xeyli mal alırıq. Avropa ilə biz xeyliyik, çünki Ermənistan təhdiyə qabiliyyəti zəif olan ölkədir. Onun heç nəyi yoxdur. Amma bizim neftimiz, qazımız var. Və belə yavaş-yavaş biz Rusiyanı da sakitləşirdik ki, biz NATO-ya getmirik. Biz indiyəcəndə deyirik ki, biz NATO-ya getmirik. Düzdür deyirik. NATO kimin? Post-sovet məkanında təhlükəsini təmin edib. Gürcüstanın, Ukraynanın, Moldovanın, heç birini eləməyib. Və bizə də eləməyəcək. Çünki bizə görə NATO nüvə raket silahı olan Rusiya ilə döyüşməyəcək. Və belə bir şey niyyətləri də yoxdur. Ona görə biz deyirik ki, biz NATO-ya getmirik. Biz qoşulmamış dövlətik. Biz nə ODKB-ya qoşuluruq, nə də NATO-ya. Və biz Avropa İttifaqı ilə inteqrasiya canatmıq. Biz iqtisadi sahədə əməkdaşlığı inkişaf etmək istəyirik. Bəli, onlar da deyirlər ki, biz təkcə iqtisadi sahədə yox, həm də humanitar sahədə əməkdaşlıq etməkdir. Azərbaycan tərəfi deyir ki, bəzi Avropa dəyərləri var ki, bizə yaramır. Amma biz də bəzi insan hüquqları sahəsində sizin şərtlərinizi qəbul etməyə hazırıq. Və məhz buna görə 51 siyasi məhbusu azad elədilər və indi söhbət gedir ki, yenə bir fərman olacaq. Daha nə qədərsə şey məhbus azad ediləcək. Və bundan biz hansı nəticə çıxarmalıyıq? Biz deməliyik ki, biz Avropa İttifaqı ilə əməkdaşlığa getməliyik, heç bir müqavilə imzalanmalıyıq, imzalanmalıyıq, əlbəttə ki. Və bunu da real deyir. Real deyir ki, Avropada olmuş real liderlər deyir ki, Azərbaycan bəli,
bu müqaviləni imzalamaq üçün tələb olunan islahatları həyata keçirir, bu addımları atır və bu müqavilə imzalamalıdır. Yaxşı, Avropanın təkamül yolu ilə Avropa yaxınlaşması hansı siyasi qüvvələrə əl vermir? Vəzifə istəyən, hakimiyyət istəyən, indiki Azərbaycanda tüğyan edən o rüşvət axınını başqa ciblərdən öz ciblərinə yönətmək istəyənlər. O adamlar ki, istəyirlər ki, özəl ki, müxalifətdə avtoritar partiyalar qurublar. Bir lider. Fərqli düşünən o saat əzilir, qovulur, çıxarılır. Həmin adamlar indi demokratiya şüarı ilə, demokratiya bayrağı ilə Azərbaycanda hakimiyyətə iddia edirlər, amma onların heç bir şansı yoxdur. Heç bir resursu yoxdur. Maraqlı, həm bu Avropa İttifaqı ilə danışıqlar prosesi gedir, həm də ölkədə ilin əvvəlindən başlayaraq bəzi dəyişiklik, hakimiyyət müəyyən yumşalmaları gedir, açılımlara başlayıb. Sizcə bu açılımların səbəbi nədir? Bir kənar müşahidəçi olar, necə görürsünüz? Mən bunları əsla kifayət hesab eləmirəm. Çünki bu dəyişikliklər kosmetik dəyişiklikdir. Hər şey həll edir mülkiyyət münasibətləri. Mən sual vermək istəyirəm. Azərbaycanda mülkiyyət hüququ demokratik ölkələrdə olduğu kimi toxunulmazdı mı? Şey, bu yaxında mən izləyirəm, görürəm ki, Zaqatala rayonunda 40 fermerin müqavilə ilə onlara ayrılmış örüş torpaqlarını alıblar və sumlayırlar. Hansısa Bakıda bir MMG yaranıb, ona verirlər. Bunu eləyən Qaxın icra başçısı Musa Şəkiliyevdir. Mən sual verirəm. Yaxşı, sən 400 adamı çörəksiz qoyursan, onları iflas edirsən. Nə var, nə var? Hansı MMC-yə böyük bir aqropark yaradır? Bu hansı insan hüquqlarına, hansı Avropa ənənəsinə, Avropa mədəniyyətə uyğundur? Heç bir. Bu, həmin o yırtıcı, mənəmlik, orta əsr şadal təfəkkürünün təzahürüdür. 400 adamı çörəksiz qoymaq, nə var da var, hansı MMC-yə varlanmaq istəyir. Öyə ki, çox səfiyyətcəsinə, ölü sopaların heç yoxsun olmazlar. Bu həm botanika elminə ziddir, həm kənd təsərrüfatı elminə ziddir. Amma bunu eləyirlər. O bir təfəndə deyirlər, biz Avropaya gedirik. Belə təcrübə ilə, belə praktika ilə Avropaya getmirlər. Orta əsrlərə gedirlər, Afrikaya gedirlər. Bu yəni bu islahatlar yəni prezident İlham Əliyev də bildirir ki, bu islahatlar davamlı xarakter alacaq və dərin ölkədə dərin institusional struktur dəyişiklikləri baş verəcək. Sizcə bu hakimiyyətin iradəsi çatacaqmı bu mövcud sistemi yeniləmək və demontaj eləmək? Bilirsiniz, donmuş heç nə yoxdur. Mən yaşlı adamam, 46-cı ildənəm. Mən Sovet İttifaqı, mən Stalini mavzoleydə görmüş adamam. Yəni, o qədər qədim zamanlardan mən yaşayıram ki, mən Sovet İttifaqının tədricən təkamülə uğradığını görmüşüm. Bəli, Sovet İttifaqında da müəyyən yumuşalmalar gedir. 50-ci illərdə qadağan olan şeylər 60-cı ildə icazə verildi. 60-da qadağan olan şeylər 70-də icazə verildi. 70-də qadağan olan şeylər 80-də icazə verildi. Başqa məsələdir ki, SSR-nin hakim zümrəsi antidemokratik mahiyyətinə görə SSR-nin o qədər xalqdan ağır-ağır düşmüşdü ki və o qədər dövlət qarşısında məsuliyyət hissini itirmişdi ki, xəyanətə getdilər və SSR-ni dağıtdılar. Amma SSR-i mən sizə deyim ki, böyük sivilizasyon bir nailiyyət idi. Bu boyda bir nəhəng bir dünyanın altı birində vahid hüquqi, iqtisadi, siyasi, energetik və humanitar bir vahid məkan yaradılmışdı. Avropa İttifaqı hələ bəlkə də 100 il geçsə bu həmin inteqrasiya səviyyəsinə çatmayacaq. Amma buna baxmayaraq, orada bu Sovet İttifaqında çox mühüm, hər hansı bir siyasi, iqtisadi qurumun yaşaması üçün mühüm amillər çatmırdı. İnsan haqları, pluralizm, demokratiya, azad seçki, müstəqil məhkəmə yox idi. Və bir dəstə Azərbaycanlı ziyalı 88-89-da Xalq Cəbhəsinin proqramını yazanda biz məhz bu ünsürləri Sovet quruluşuna əlavə edib onu demokratikləşmək istəyirdik. Təəssüf ki, alınmadı. Çünki ölkə rəhbərliyi xain çıxdı. İndi Azərbaycanda fərz edək, labüd iqtisadi islahatlar başlayır. İctimai iqtisadi islahatlar başlayır, hüquqi islahatlar başlayır. Bu islahatların getməsi üçün, uğurlu getməsi üçün ən vacib və qaçılmaz amil
demokratiyadır. Öyle de demokratiyanı axlaqratiyayla, dərəbəliyle karışmak lazım değil. Ne için Xaliyevəsi süquta uğradı? Çünkü orada dərəbəliydi. Pənah kimi adamlar, İskender Əmdov kimi adamlar hakimiyyətdəydi. Əbülfəz kimi, İsa kimi adamlar. Aşağıdan deyilən söz eşidilmirdi. Buna göre de uçdu, dağıldı. SSR'de ne kadar ağırlı təklifler verildi SSR'nin inkişafı için, Qarbaçov onları hiç sayı almadı. Ve Qarbaçov'a toxuna bilmirlər. Sonuncu Komünist Partiyası qurultayında belə onun çıxarılma məsələsi qaldırıldı. Antidemokratik Komünist Partiyası buna imkan vermedi. Əgər Azərbaycanda biz hansısa uğurlu istilata getmək istəyirsə, mütləq bizdə şəffaf, ədalətli seçkilər getməliyik. Amma elə etmək olmaz ki, pullu uğurlar böyük maya basıb gəlib otursunlar parlamentdə, toxunmazlıq qazansınlar. Buna imkan vermək olmaz. Həqiqətən də, müəyyən bir bəlkə də nəzarət altı getməlidir, amma imkan vermək lazım ki, intellektlərin yarışı başlasın, vicdanların yarışı, vətənə sədaqətin yarışı getsin. Yoxsa ki, bir axşam, əgər indi mən demişəm bunu, hökumət əlin götürsə bu seçkilərdən və desə ki, kim istəyir, kim bacarır, bacaracaq Qurban Şeyinə nə qədər uğru var ki, gətir böyük pul qoyub, xalq hələ seçici kaldır, demokratik ənənəsi yoxdur. O, məhz demokratik ənənənin yoxluğu ona gətirdi ki, SSR işte aldı. Görün, Çində o islahatlar necə bir ciddi nəzarət altında gedir. İranda demokratiya var. İslami çərçivədə sağlar, sollar mübarizə aparırlar. Amma müəyyən bir nəzarət var. Dövlət maraqlarının çıxış edən bir nəzarət. Mən düşünürəm ki, Azərbaycanda da hər hansı bir islahat uğur qazana bilər yalnız o halda ki, həqiqətən də demokratiya olsun. Amma o demokratiya yox ki, mənim üçün, ailəm üçün, qohumlarım üçün, yerlərim üçün bu demokratiyadır, başqaları üçün, yadlar üçün yox. Onu belə demokratiyanın axı yox. Maraqlıdır ki, belə bir fikir cəmiyyətdə də formalaşıb, müxalifət, siyasi cəmiyyətdə də belə fikir formalaşıb ki, köhnə komanda Prezident İlham Əliyevə müqavimət göstərir. Hətta bunun hakimiyyəti üçün, yəni, nəyisə dəyişdirirsə və İlham Əliyev hakimiyyəti üçün təhlükə də yarana bilər. Siz bu təhlükəni real sayırsınız? Komandanın ümumiyyətlə, köynək yenə bilir, komanda baxışa məni Heydər Əliyevin qurduğu komandadır əsasən. Bunların keyfiyyəti zayıdır, gün kimi aydındır. Görünür də, komanda Azərbaycanın qarşısında duran mürəkkəb çağırışlara, hədələrə, təhdidlərə, vəzifələrə əsla cavab vermir. Bunu onu göstərir ki, biz İlham Əliyev hakimiyyətə gəlib 2003-də, 15 il bundan əvvəl, 16 il bundan əvvəl. Bu müddət ərzində Azərbaycanın nə qədər proqramlar qəbul edib, vəzirlik, qeyri-neft sektorunun inkişafı, hamı inkişafı. Baxırsan, büdcədə neftin, qazın payı ilə həmin payıdır. Və ya regionların inkişafı, hamı inkişaf. O proqramlara böyük nəyin pullar ayrılır, amma baxırsın ki, vergi bazasında elə Bakının vəzni əvvəlki kimi 93%-dir. 7% qalan Azərbaycan. Bunu göstərir ki, səmərsiz işçidir dövlət aparatı. Bəli, Qərbin təzriqi ilə müəyyən dövlət idarəçiliyində korrupsiyaya bulaşmamış müəyyən qurumlar yaranıb, asan xidmətdir və s. Bəli, bunu çox sağ ol deməliyik Dünya Bankına. Beynəlxalq Valyuta Fonu, onların baskısı olmasaydı, tutub boğalından silkələməsi bizim hakimiyyəti öz xoşları ilə bu islahatlara getməzdilər. Amma həqiqətən də biz Azərbaycanın inkişafını istəyiriksə, xüsusilə görəndə ki, Ermənistanda bir hansısa xalq üsyanı olub, hansısa xalqla gerçəkliklə hesablaşan bir dövlət yaranıb, düz onların imkanları çox məhduddur və qəfəsin içində oturublar, qurduqları, beynlərində qurduqları qəfəsin içində oturublar, amma hər halda müəyyən onlarda cəhdlər var ki, inkişaf eləsinlər. Öz imiclərini dəyişirlər, şənlərini dəyişirlər. Azərbaycan da bu imkandan istifadə edib hansı islahatlara getməlidir, mütləq. Bizim indiki parlament, biabrki parlament. Deputatlarımızın mütləq əksəriyyətinin əqli səviyyəsi millət vəkili olmağa əsla layiq deyil. Ora, Azərbaycanda ölüb beyəm, o qədər ağıllı, sabahlı, vicdanlı, təmiz adam var ki, onlar gəlib oturmalıdır, qanunlar üzərində işləməlidir. Bəli, bizdə cavabdehlik olmalıdır. Nazirlər cavabdeh olmalıdır, onlar üçün büdcədən ayrılan pulların xərcləməsində. Bu yoxdur.
Bir də hətta nazirliklərin saytları işləmir, özünüz bilirsiniz. Və hər bir nazir özünə yaxın bir qurum yaradıb, ona büdcədən ayrılan pulu qovmlarını hamısını ötürür. Bu da hamısı bir şey. Bu ziyanlı praktikaya son qoymalıdır. Əgər Azərbaycan inkişafını istəyiriksə, mütləq çalışmaq lazımdır ki, islahatlar əməli olsun. Maraqlı bir fikir də real hərəkatın idarə etmə üzvləri səsləndilər ki, Avropa Birliyinin danışıqlarda bunlara bildirilib ki, İlham Əliyev deyir ki, mənim təhlükəsizliklə bağlı problemim var. Yəni, ölkədə ciddi bəzi qüvvələr var, dini faktor. Həm İlham Əliyev öz də müsahibələrində deyir ki, bəzi... Yəni, bu, sizcə İlham Əliyevin həqiqətən təhlükəsizlik zəmanəti yoxdur? Yox, boş şübhətdir. Bütün Azərbaycan dövlətini indi, bütün işi gücü İlham Əliyev vücudunu müdafiə etməyə yönəlib. Görün nə qədər. Təhlükəsiz, dövlət təhlükəsiz xidməti, Respublika Qvardiyası, can güdənləri, daxili qoşunlar. Elə milli ordunun əsas işi elə hakimiyyəti qorumalıdır. Amma bunu ona görə deyir ki, izah eləsin ki, nə işin ondan daha sürətli islahatları tələb eləməsinlər. O deməkdir ki, daha sürətli islahatlar daxildəki müxalifəti, xüsusilə yuxarı səhvdə əyləşmiş müxalifəti hərəkətə gətirə bilər və mənim üçün təhlükə. İslam təhlükəsi Azərbaycanda hələlik yoxdur, boş söhbət. Bəli, İslam amili məhz hakimiyyətin yaratma siyasəti nəticəsində güclənib, amma o qədər güclü deyil ki, İlham Əliyev üçün təhlükə törətsin. Bundan o bir xoxan kimi istifadə edirlər, qərbə desinlər ki, biz nə üçün insan hüquqlarını pozuruq, nə üçün İslam şəhəri atırıq məhkəməyə və s. Bəli, köhnə komanda var, köhnə komanda istəmir ki, onların şirin yerləri toxunulsun, onların büdcəni ciblərini axıtmaq imkazı əllərindən alınsın. Amma bir tərəfdən heç nə bəlkə deyil. İlham Əliyev hansısa bir yeni komandaya, cəmiyyətə söhkənib, onları ram edə bilər. Onun üçün təbii ki, biraz açıq siyasət yürütmək lazımdır. Siyasət olmasın qapalı. Xalqın da iştirakı olsun. Demokratiya nə deyil? Xalqın iştirakı deməkdir də. Bir salam, bu ilin əvvəlindən başa bir Mehman Hüseynova təkrar cinayəsi açıldı. O işdən sonra ölkədə bir siyasi canlanma başladı, siyasi həyatda. Yəni 19 yanvar mitingi keçirildi, yəni kütləviliyinə görə çox böyük bir miting alındı. Bu, sizcə bu siyasi aktivliyin, müxalifətin bir də aktivləşməsinin səbəbi nədir? Demək, əvvəla Mehman Hüseynova haqqında onu demək istəyir ki, mən jurnalistim. Və hər hansı bir jurnalist işinə peşəkar meyarlardan yanaşıram. Mehman Hüseynovun jurnalist fəaliyyəti peşəkarlıq baxımından sıfıra bərabər idi. Xalq deyir ki, bu Hacı Rəcəblinin restoranıdır. Xalq deyir ki, bu onun restoranıdır. Bu olmadı. Xalq deyir, xalam dedi, şey dedi, məhəlləmizdə Hüseynov bacıları bunu dedi. Bu qeyri peşəkar. Amma ona qarşı hakimiyyətin bu alçaq üsullardan istifadə edilməsi, bu əsla qəbul edilməz. Yol verilməlidir. Yəni, ona maksimum ona göndərə bilərlər, izah edə bilərlər ki, kurs keçsin ki, peşəkar jurnalistin yeksəməlidir. Qaldı bu 19 yanvar mitingi, mənə gülmək tutur. Mən Xalq Evəsinin 70 minlik mitingini idarə eləmiş adamım vaxtıda. Və mən mitingləri görmüşüm. Orada 7500 adam yığılmışdı. Və bütün mitinglərdə olduğumun yarısı da xəfiyyələr idi. Bilirsiniz ki, yığırlar polisi, çubukçuları. Olsun 5 minlik miting oldu. 5 minlik mitinglərin demək istəyirlər. Hökumət 5 minlik mitinglə qorxdu. Ələbsiz onları çəkdi, sonra hamısını izlədi. Mən bunu bu praktikanda qətib işləyirəm. Amma hamısını da sonra cəzalandırdı. Mən internetdə bəzi şeylərin yaranması, kanalların yaranması, təbliğatın güclənməsi, və bunu da görürəm və mən o əbəs bulunuqlamalardır. Çünki mən bilirəm ki, bu sonra bəlkə də qaytardılar ümidi ilə çıxdaş olmuş bəzi siyasətçilər, İskəndər Əhmədovdur, Pənhav Hüseyindir, atıldılar, Sərdar Cəlaloğludur, bunu atıldılar təzədən, demokratiyadan danışırlar. Siz ara demokratiyada, İskəndər Əhmədov və sən ara, Azərbaycan mənafiyyə və demokratiyada və sən ara. Mən bunu açıq deyirəm, çünki məhkəmədə onun cinayətləri sübuta yetib. Və oturub sakitcə, vaxtı ilə xalqdan oğurladığını xımır-xımır yeməyə vədə, tüsüb ortaya ədalətdən, haqdan, xalqdan danışır.
Bu biraz gülüncdür. Və mən düşünürəm ki, heç bir ciddi müxalifət hərəkatı yoxdur. Amma hakim komandada çat var buna söz yoxdur. Və bu da artıq prezidentin özünün qayğısıdır. Zəhmət çəksin, öz komandası da qayda yaratsın. Özə bu fakt da ki 19 yanvardan sonra hakimiyyət problem kreditlər məsələsində düzəlişlə getdi. Minimum haqqını yəni əhəmiyyətli dərəcədə artırdı. Yəni bu həm də müxalifət düşərgəsi hesab edir ki, bu hakimiyyətin bu addımlara getməsi bu 19 yanvar mitinqinin qorxusudur. Biz burada qışqırmasaydıq, yaşasın günəş. Günəş çıxmayacaqdı. Günəş çıxmalı idi. Hər səhər günəşdən yeri sökülür, günəş çıxır, tuluv idi. Axşam da qorub edir. Bu, Azərbaycanda Avropa İttifaqı ilə aparılan danışıqların qaçılmaz nəticəsi kimi, həm də Rusiyada, Ermənistanda, Gürcüstanda, İranda, bütün dünyada baş verən hadisələrə cavab olaraq hansısa islahatlara getdilər. Üstəlik, Azərbaycan iqtisadiyyatının özünün vəziyyəti xoşa gəlməz idi, səmərə yox idi. Neft gəlirləri Rusiyadakı kimi. Pul qoyulur, amma səmərə artmır. Pul qoyulur, amma inkişaf tempi yoxdur, inkişaf faizləri yoxdur. Rusiyada nəhəng pullar qoyulur, amma resessiya, stagnasiya davam edir. Və bu, Azərbaycan üçün də səciyyəvidir. Başa düşürlər ki, nəhayət, orada görünür hansı adamlar var, məsləhət görürlər ki, biraz aparılan siyasi kursu dəyişmək lazımdır. Əlif Bey, bu müxalifət daxili prosesləri də yəqin izləyirsiniz, bu reallə naxəcəb arasında. Yəni, sizcə bu real, həni hər iki tərəf bir-birini hakimiyyəti satılmaqda ittiham edir. Sizcə bu necə görünür, kəmişə edəcək, kim daha çox haqlıdır, kim daha çox cəmiyyəti maraqlarını düşünür? Mən həmişə bilmişəm ki, xalq cəbhəsi, mən onların 7 yanvar 90-cı ildə tərk edəndən sonra bilirdim ki, xalq cəbhəsini hakimiyyət daxilindəki müəyyən mafiyoz qruplar idarə edir. Sərt şəkildə. Əbül Fəzlin joystick-i Heydər Əliyevin adında, aydın əlində idi. Bu joystick-i sağa-solu eləyirdi, Əbül Fəzlin sağa-solu idarə edir. Bunu mən bilirəm. Nə sübut eləyirlər mənə? Mənə nağıl danışmasınlar. Hər şeyi görmüşəm, hər şeyi bilmişəm. Hakimiyyətdə də olanda da yenə Heydər Əliyevin məsləhətlərinə hərəkət edib, ta ki gətirib hakimiyyəti verdi, ona getdi. Ondan sonra hər seçkidə müxalifətdən hansı şəxslər gəlib parlamentə düşürdü demokratik, onu da bilirdim. Mahmud Fəttayevin qəşən sözü vardı 95-ci il seçkilərinə bağlı idi ki, məndən deputat olmağa razılığı elə adam aldı ki, mən onu yox deməlidim. Yəni, Əbül Fəzl elçi vermiş ki, get otur parlament. Heydər bizə bu pay ayırdı. Onlar gedib oturdular. 2000-ci ildəki bir abıçılıq. Heydər Əliyev oynadı, bunların ac gözündən istifadə edirdi. Deputat bandaşların müsavata verim, xarici vəsə verim, müsavata verim, xarici vəsə verim. Oynadırdı onlar və onun gözü qabağında bu alçaq oyuna gedirdilər. Razı idilər ki, qeyri-demokratik şəkildə mandat alsınlar. Mən bir çox indi özünü möhtəşəm müxalifət nümayəndəsi sayan adamların prezident aparatının göstərişi ilə müxalifətçilərinin parlamentə düşdüyünü bilirəm. Və bunları bilə-bilə realı necə ittiham etmək olar ki? Realın bəlkə mandatı var. Realçıları bəlkə nazirə təyin edirlər. Yox, elə şeylər olmayıb. Tarixdə əvvəldə olmayıb. Real cavan, nisbətən cavan kişilərdir, cavan qadınlardır. Onlar hansı bir ideallarla siyasətə gəlirlər. Və heç bir hesablıq eləmirlər. Ağlın, məntiqin dediyi sözləri deyiblər və həmişə də bütün mövqələrində Azərbaycan xalqının, Azərbaycan dövlətinin xeyrindən, mənafiindən çıxış ediblər. İstəyiblər ki, Azərbaycan demokratikləşsin. Mən o Avropalaşın sözünü qəbul eləmirəm. Demokratiya Avropanın insarı da deyir ki, şəhərdə də demokratiyalar olub da. Bəli. Yəni, istəyirlər ki, Azərbaycan demokratik qanunu, hüquqi dövlətə çevirsin və bunun üçün çalışıblar. Xalq cəbhəsinə gəldikdə, xalq cəbhəsinin o ilə bir tarixi var ki, onu hamı bilir. Siz əvvəlki ötən vaxtlarda, xeylən vaxtda müsahibə vermişsiniz, Əli Kərimlinin daha progressiv siyasətçi olduğunu xarakteriz eləmişdir. Bu olmuşdur 97-də, 98-də. Və indi sizin problemdir, siyasi həyatda daha çox pozitiv... Yox, mən yenə deyim, obyektiv olaraq baxanda mən nə bilirsəm ki, siyasətçi kimi gözəl, bəlağətli nitqi var. Azərbaycan siyasi səhnəsində ən parlaq nakid Əli Kərimlidir. Gözəl nitq qabiliyyəti var. Məntiqi danışır.
O biri o müxalifət liderlərinə baxanda o ənənəvi onlardan savadlıdır. Vəzifədə olanda səmərəlik işləməyə bacarmışdı. Yəni, hər hansı bir qərar verəndə mütləq onun icrasına da nəzarət eləmiş. O icra olmuş, yəni bacarılı şeydir, icraçıdır. Amma bütün bu, yəni onu da yazmışım ki, hündür boydu, yaraşıqlıdır, zahiri görkəmi, yəni siyasətçi üçün tələb olunan şeylər var. Ola bilərdi, balaca olsun, əlləri belə olsun, o da olur. Yox, bu normal. Amma bütün bu onda olan müsbət məziyyətləri mənasız intriqalara xərclədi. Hansısa siyasi anlar, siyasi vəziyyət, hansısa strateji, cəsarətli strateji qərar qəbul etmək cəsarəti ondan tələb edildi. O, bu cəsarəti nümayiş etdirmədi. Keçmiş qəriblərdə qaldı, keçmişin məcrasında, axarında qaldı. Özü deyildi, gedib, bəlkə də mən əminəm ki, öz yaxın ətrafında oturanda İlki bəyin, məsələn, yaratma siyasətçi olduğunu etiraf edir. Amma hər çıxışında Milli Azadlıq Hərəkatının şəksiz lideri İlki bəy, İlki bəy fıldanı gəlib, AYB-sə salınmışdı. Part mafiyanın agenti kimi. Bunu hamı bilir. Və bunu hər dəfə bu yalanı dedikcə və hər dəfə o köhnə intriqalardan əl çəkməyincə özün xəzinədə qurtardı. Xəzinədə qurtardı. O məhz partiyanın strateji xətti olmadığına görə kişildi, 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 oldu belə bir marjinal qop. Və salam. Prosesi üzərinə götürə bilən lider varmı bu siyasi? Lider lazım deyil. Bu deyir ki, qəhrəman arzusunu yaşayan insan, xalq bədbəxtdir. Bizə ağaclı olan, hansı bir qəhrəman, lider, təşkilat olsun, təşkilat, demokratik təşkilat olsun. Belə təşkilat var mı? Bəlkə, belə təşkilat var da, bu realdır da. Gül kimi, hamı görür ki, real. Həm onun rəhbərliyinin savadına görə, bacarına görə, təmizinə görə, bəli, real, belə bir alternativdir. Hakimiyyət alternativdir. Hələlik zəifdir, çünki çox boğurlar, çıxırlar. Qurultayını onlayn keçirdi. Offline keçirmədi. Yəni ki, onlara bir zal vermədilər. Hökumət o qədər Azərbaycan qanunlara biganədir, həqarətlə yanaşır ki, özün partiya elan etmək istəyən bir qrup Azərbaycan vətəndaşına qurultaya keçirməyə yer vermədi. Amma bunlar elədilər. Və indi də işləyirlər. Onların liderini 6 il həbsxanada saxladılar. Şərlədilər, tutdular. Çox təmiz, savadlı bir adamı saxladılar. Zülmlə, zalımlı da elədilər. Saxladılar onların həbsxanada. Məcbur oldular, azad eləsinlər. İlkin də, Natiq də, Azər də, İlqar da mən onları tanıyıram. Başqalarını da tanıyıram. Səbinə xanım da orada. Çox savadlı gənclər, gənc insanlardır. Və onlar Azərbaycanı çox sevirlər. Azərbaycanı böyük xeyir getə bilərlər. Mən buna 100% əminəm. Bu əli insanlığından gözləntisiniz necədir? Allah fərəc versin, çıxıb yaşlı adamdır, mən özüm yaşlı adamım. Yaşlı adam nə istəyər? Nəvələri, uşaqlar yanında olsun, sərbəst otursun, hara istəyir, geçsin, gəlsin. Ana can sağlığı arzulur. Yox, belə bir fikir var ki, mənim Əli İnsanov siyasətə qatılacaqsa, böyük bir canlanma yaranacaq, hakimiyyət üçün çox böyük təhlükə yarada bilər. Nəyin əsasında, nəyin əsasında? Həm regional amil axırında. Regional amil, mən istəyirdim. Regional amil, bəli, Azərbaycan siyasətində obyektiv amildir. Regional amil, bəli, hakimiyyətdə Naxçıvanlar, Ermənistanlılar. Və onların şəxsi lideri İlham Əliyevdir. Heydər Əliyev olmasaydı bu, Ermənistanlar, Naxçıvanlar hakimiyyətə gələ bilərdi, yox. Heydər Əliyev onları ətrafına topladı, istifadə elədi Əbülfəzdən, Xalqəbəsinə. Vurdu, yıxdı, dağılışdı, gəldi, hakimiyyəti götürdü. Və indi də onun davamçısı oğludur. Onlara başqa lider kimlər edə bədir? Planı parçalamaq imkanı var da insan. Nə üçün hər iki bu cinah hakimiyyətdə möhkəm oturur və yaxşı da qazanır. Nə üçündür gedib onlar hansısa bir naməlum yaşlı bir adamın daha yetişməlidir? Var da, özləri yəqin çox edə bilirlər ki, əgər sezilsə ki, bunlar bir addım ona sadiqlikdən kənara çəkirlər, onlar cəzalanı bilərlər və hər şey itirə bilərlər. Çünki hamısı haram pullar bunlara gəlir. Həzir bəy, çox maraqlı fikir səsləndiriniz müsahibənizdə. Bu, dediniz ki, hələ o vaxtdan belə hakim müxalifəti idarə edən hakimiyyət daxili mühafiz qruplar var. İndi də həmən situasiya varmı? Bəli, indi də həmin bu indi canlanma, təzən düşüblər ortaya, yığışırlar, Qarabağ yada düşüb təzən.
Təsəvvür edin ki, Qarabağ münaqişəsi 30 ildir davam edir. Balaca bir qrup Azərbaycanlı ziyalısından başqa, o Qarabağ İctimai Şurası adlanan, heç bir təşkilat, heç bir Qarabağın həlli şeyin variantını verməyib. Yalnız Azad Dulayeva, Ədə Basıq, Zəhid Şəhzadə, Kərim Kərəmli. Yəni bu Qarabağ İctimai Şurası, Eldar Namazov. Biz Qarabağ münaqişəsinin həlli variantlarını deyirik, səsləndiririk, yazırıq və s. Bunlarınki odur ki, biz ölərik Qarabağ verməliyik. Qarabağ verə bilər, ölməyiblər. Amma biz ölərik Qarabağ verməliyik belə. O eləməsin ölçünü, yaşasınlar, mən şey demirəm. Amma o bir tərəfdən vurarıq yıxarlar. Vurarıq yıxarlar, orada Rus oturub şeyin yanında səni məhv edər bir dəqiqə. Bunu hesablamır. Xalqa yalanan dilər, hərb yolu ilə amir. Ordunu gücləndirməliyik. Nə hara gücləndirirsən? Sən barış potensialını istifadə elə, alınmasa savaş potensialını istifadə edərsən. Amma barış potensialını danışanı bunlar vətən xain adlandırırlar. Və təbii ki, bu Rusiyanın sifarişidir, Rusiya kəşfiyyat orqanının sifarişidir ki, Azərbaycanla ermənilə barışmasınlar. Qarabağ külüngü ilə hər iki ölkəni vuraq. Ona düşmənçilik yayan adamlar yalnız da yalnız ya axmaqdırlar, ya da ki, Rus kəşfiyyatını, casusdurlar, Rus kəşfiyyatını istəyirlər. Ermənistanda türklərə nifrəti körükləyənlər Rus agenturasıdır və ermənin xalqının düşmənidir. Azərbaycanda ermənilərə düşməyi, nifrəti körükləyənlər Azərbaycan xalqının düşmənidir və ya Rusiya kəşfiyyatının casuslarıdır. Və təəssüf ki, Azərbaycanda heç bir siyasi qüvvə indi kimi açıq şəkildə cəmiyyətə müraciət eləyəməyib və Qarabağ münaqişəsində barış potensialının istifadəsini deməyib. Mən demişəm, mənim dostlarım, həmkarlarım deyib, ekspertlər deyib, amma təəssüf ki, böyük dövlət təbliğat maşını yalnız və yalnız ədavətin körüklənməsinə işləyir. Bu nə Rusiyanın əmridir? Belə deyək ki, Paşinyan Ermənistanda hakimiyyət dəyişib, Paşinyan Vyana danışıqları oldu. Qarabağ danışıqları məsələsindən nə yenilik gözləməyə dəyərmi? Paşinyan qəfəsin içindədir. Qəfəsin içində insanın azadlıq, sərbəstlik hədləri olurmu? Paşinyan gəlib hakimiyyətə. Bütün erməni xalqı xəstə. Beynində Qarabağ şişir. Və hesab edirlər ki, güya ki, onlar qalib gəliblər. Yox, Rusiya onlara qalib şey, rolunu yazıb. Sonra bir adım sola atsalar, alırlar Qarabağı verərlər Azərbaycana. Qarabağ Rusiyanın əlində alətdir. Və bütün erməni əhalisi xəstə təfəkkürlü erməni əhalisi elə düşünür ki, bu tarixi qələbə qazanır və Qarabağ onun qədim torpağıdır. Və belə bir şəraitdə Paşinyan necə onlara desin ki, ay xalq səni aldadırlar, Qarabağ bizim deyil. Qarabağ heç Azərbaycanın da deyil. Qarabağ Rusiyanın bir yekə pazdırdır ki, bizə çalıb. Gəl buradan birgə çıxaq Azərbaycandan. Bunu desə, olsa deyilər, vətən xainidir, rədd olsun, istifa və s. atacaqlar ona bayraq. Və bu şəraitdə Paşinyanın hansı xarici siyasət resursları var ki, hansı bir səmərəli siyasət aparsın. Paşinyan ola bilər 3 saat dərləşib və deyib ki, gəl nə elə ki, bir baskını, Rusiyanın baskısını azaldı. Ola bilər. Amma onun hansı bir cəsarətli addım atması, məsələn, biz həmişə təklif edirik ki, Qarabağ probleminin həm Ermənistanın, həm Azərbaycanı qanı edəcək bircə həlli var, o da Alan modelidir, Alan nümunəsidir. Finlandiyanın İsveç arasında bir mübahisəli ərazi olub, onu müəyyən bir model əsasına razılaşdırırlar. Və Alan modeli Qarabağda tədbiq edilsə, həm Ermənistan istəyi həyətə keçər, həm Azərbaycan. Üstəlik hələ Qarabağ, ümumiyyətlə, Ermənistan Azərbaycan üçün bir demokratik örnək ola bilər. Biz bunu demişik. Bunu nə erməni təbliğatı, nə Azərbaycan təbliğatı dilinə gətirmir. Nə olsun mən yazıram, onlarla məqəli yazmışam, 100 dəfə çıxışlarımda demişim. Amma ki, bu boyda nəhəng təbliğat maşını deyir ki, biz Stepanakertə bayrağımızı sancıcaq. Bu bayrağı sancıb dinləyəcəksən. Orada erməniləri də Bakı, məsələn Göyçay, Bakı, Lənkəran, Azərbaycanların qismətini yazacaqsansa, vay onların halına. Hüquqsuz, zavallı məxluqat olsunlar. Yox, onlar da ki, biz sənə filan-filan hüquqları təmin edirik. Avropa dəyərlərinə biz uyğun hüquqları təmin edirik Qarabağ. Bu zaman onlar ola bilsin ki, Azərbaycan ərazi bütövlüyünü təbul eləsindir. Amma o şərtdən ki, Azərbaycan polisi əskəri ora gəlmir. Şahsızlaşmış olma elan olunur.
və tam şəkildə Azərbaycanlar qayıdandan sonra ermənilər Azərbaycanlar Bakının mərkəzi seçki komissiyasının yox, Bakının prezident aparatının yox, öz qərarı ilə hansısa bir seçki aparırlar hakimləri, prokurorları, icra başçılarını seçirlər və s. Və bunu biz təklif edirik. Üstəlik Azərbaycan Qarabağın bərpa edilməsində Avropada, dünyada, Rusiyada, Ermənistanda şək eləməlidir, onlara gün ağlamalıdır. Bunu din edir, din edir. Demirlər ki, yalnız müharibə ilə hədəliyirlər, müharibə oldu da cəmanlar qırıldı. Sonra 60 hektar torpaq azad elədik. Hər azad olunan torpağa 100 nəfər adam şeyləsən, 60 hektara, 1 milyon adam qırmalısan ki, sən o Qarabağı alasın. Səmərəsi, savaş potensialının səmərəsi çox aşağıdır. Barış potensialının səmərəsi daha açıqdır, daha böyükdür. Savaşa üstünlük verən dövlətlərin və insanların axırı yaxşıdır. Mən, məsələn, İsrailin gələcəyini çox qaranlıq görürüm. Heç barış potensialına heç bir önəm vermirlər. Yalnız savaşa, zora, raketə, İsrailin gələcəyi çox mübhəmdir. Və Ermənistan da ta savaş potensialına üstünlük verdikcə onların gələcəyi mübhəmdir. Elə göz qabağında ölkə boşalır, xalq qaçır oradan. Riskli ərazidə, gələcək olmayan ərazidə yaşamanın əhəmiyyəti var. 1,5 milyon Ermənistan əhalisi var. 50 min Qarabağın əhalisi var. Yalanla deyirlər, 3 milyona yaxın Ermənistanda, 160 min şeydə Qarabağda yalan deyirlər. Mən orada olmuşam dəfələrlə və bilirəm ki, orada 50 min əhalisi var və heç bir şey gələcəyi yoxdur. Qarabağ 70% büdcəsi gəlir şeydən, Ermənistanın büdcəsindən. Ermənistanın büdcəsinin 30% Rusiyada işləyən ermənilərdən gəlir. Yəni bu bir oyuncaq qurumdur da. Amma Rusiya istəyir ki, Qarabağ danışıqların iştirakçısı olsun. Niyə görə? Çünki qanunsuz şeyin, qurumun adı ilə qanunsuz iddialar ortaya qoymalılar. O iddiaları Rusiya səsləndirsə, deyirlər, başlama gəlir. Bu beynəlxalq hüquqa ziddir. Amma bunu Qarabağ erməniləri səsləndirə bilədir. Maraqlı bir məqalanız çıxdı Meydan TV-də. Nazarbayev ilə bağlı. Nazarbayev hakimiyyətdən getdi. Təhlükəsizlik Şurasının katibi kimi qaldı. Hakimiyyəti ötürdü. Yəni, Nazarbayevin 90-cı illərin əvvəlindən yurtdur işləri çox təqdir elədir. Sizcə, həmən vaxtı Azərbaycanda da belə bir lider olsaydı, yəni biz bu qədər itkilər verəcəkdikmi, yoxsa necə? Demək, təbii ki, Azərbaycanda belə lider olsaydı, belə bir təcrübəli, vətənini sevən lider olsaydı, biz nə Qarabağ itirərdik, nə sənayimiz məhv olardı, nə elmimiz məhv olardı. Amma yox idi belə lider. Biz 90-cı ilin əvvəlində belə deyək ki, çox böyük səhvlər buraxmışdı. Əlbəttə ki, əlbəttə ki. Əlbəttə. Mən bir dənə misal çəkirəm. Tanıyırsınız, Turanda Şahin Hacıyev. O belə bir məqalə yazmış ki, Elçi bəy müşahidə eləmişdi, Moskva gedəndə Elçi bəy. Deyir, gelsin Elçi bəy deyir ki, Gəncə diviziyasının qalmasına baza kimi razılıq verir. Elçi bəy deyir, yox. Xalq yeməsini deyəcən şeydir ki, biz Rus ordusunu, Rus ordusu hətta sabiq Sovet Respublikaları, Sosialist Respublikalarına və digər Sovet Respublikalarına çıxmazdan əvvəl biz Azərbaycandan çıxartdıq. Bərəkəli ağlımızı. Demək, Rus bazasını razılaşsaydı, Gəncədə götürək, Azərbaycan ərazisinin 0,1%-ni əhatə edən bir ərazidə Rus bazası yerləşəcəkdir. Gülü yox. Çox yaxşı. 15% ərazidə erməni qüvvələrə oturur. Bu münasibətə əlaqəni görmür. Sən Rus bazasına yoxdur deyin, amma sənin ərazin getdi. Və üstəlik hələ, onda sosial demokratlar təklif verirdi ki, 4-cü ordunu milliləşdirin. Yəni, o zamanki hərbi strateji vəziyyəti bilən biz, çünki mən biz bilirdik ki, 4-cü ordu, 7-ci ordudan, Ermənistanda oturan 7-ci ordudan qat-qat güclüdür. Azərbaycan arasında oturan ordunun hərbi vəzifələri nə idi? 3-cü, 4-cü gün Tehrana çıxmaq, 7-ci gün Bağdada çıxmaq. Buna uyğun da burada texnika, tanklar, raketlər, sursar, hamısı doluydu. Ermənistanın şey, məqsədi, Ermənistanı qorumaq idi, Ermənistan arası Türkiyədən qorumaq idi. Və orada xeyli kiçik ordu idi, həm ərazi kiçik idi və s.
Və biz deyirik ki, 4-cü ordunu milliləşdirək. Bax, Rus zabitləri Azərbaycanda yaşayırlar. Evləri, eşikləri, arvadları məktəbdə işləyir, bağçada işləyir və s. Evi var. Və bunlar istəmirlər Rusiyaya getmək. Onları tökəcəklər köllü biyabana. Və burada da öyrəniblər, gəl onları milləşdirək, onlara maaş verək. Azərbaycan ordusunun şey kimi. 4-cü ordu Azərbaycan milli ordusu olsaydı. Qarabağ erməniləri cəsarət eləyərdilər mi? Qalxsınlar bu nəhəng orduya qarşı. Yox. Misal çəkin. Səngəçaldan onda 91-ci ildə RMŞ yaranmış, Respublika Müdafiə Şurası. Bir dəstə zabit gəlmişdi. Hərbiçi, təyyarçı, polkovnik bir neçə müavini ilə gəlmiş. Demiş ki, bizə əmir gəlib Səngəçalda vertolyot polka eləşir. Bizə əmir gəlib ki, dolduraq bakları yanacağına, uşaq gedir o şey. Və biz onu getmək ki, biz kimə orada lazım? Siz bizə yer göstər, yer göstərin. Biz gedir orada qonağa, qardas, Azərbaycanı bir. Üstünü ot tayalarını örtək. Özümüzə itək. Bizim burada evimiz, eşimiz, arvadımız işləyir, uşaqlarımız oxuyur. Biz itək, ara sakitləşindən sonra bütün bu polk gəlsin olsun Azərbaycan ordusunun bir vertolyot polku. Qarabağ səmasında bir polk hərbi təyyarə vertolyot görünsəydi, qüvvələr nisbəti necə olardı? Bunu təklif eləmişdilər. Etibar Məmmədov işiyə küçmüşü başlamış onu təhqir eləməyə. Dönüb çıxıb getdilər, uçdular çıxıb getdilər. Qışqırırdı ki, milli ordumuzdan milli zabitlər olmalıdır, vətən naminə, Azərbaycanlardan ne üçün? Əgər bilirdi ki, bu polk gəlsə, məğlubiyyətlər olmayacaq, Mütəllibov devrilməyəcək. Onlar aladım ki, Mütəllibov devrilsinlər, vətən naminə. Ona görə Milli Məclisdə bir-birinlə deyişəndə 93-cü ildə etibar edildi İsa'ya ki, açaram ha Şuşanı. O da dedi, mən də Laçını açaram ha. Bir-birini santaj edirdilər, nəyə görə? Hamı bilir ki, nə üçün? Xalq cibəsinin hakimiyyətə gəlməsinin qan bahası Şuşa oldu. Etibarın at üstündə oturması Laçın oldu. Hamısı bilir. Respekt, bir axır, ölkədə 2015-ci ildən başlayaraq iqtisadi böhran var və bu iqtisadi böhran indi belə deyək ki, siyasi böhranla müşahidə olunur. Yəni bu böhrandan hökumət çıxa biləcəkmi? Nuri Məmmədovun hökumətinin belə bir şeyi yoxdur, qabiliyyəti yoxdur. Nuri Məmmədovun iqtisadiyyatdan başa çıxmır. Yaxşı ingilis, fransız dili mütəxəssisidir. Heç xarici siyasətdən də bax, o Heydər Əliyev olan yerdə o xarici siyasətdə kim idi ki, nə isə desin? Nə o, nə Papa Qulzadə, heç kəs söz yemədi, Heydər Əliyev var idi. Və indi də hər şeyi İlham Əliyev həll eləyir. O sadəcə ikinci Artur Əsəzadə kimi oturub orada, çünki onun şəxsi ideyaları yoxdur. Çünki Azərbaycanda Nazirlər Kabineti həmişə çeyri süvası olub. Vəzirin başını Mütəlifu idi, Mütəlifun başını Həsən Həsənov idi. Surət Hüseynov istəyirdi, Heydərin başını yesin, onun başını yedi, Heydər İlhamın başını yedi və o ondan sonra Nazirlər Kabinetini dekorativ bir şeyə çevirdi. Və hörmətli Artur müəllim də uzun müddət orada ona görə eləşmiş ki, xəstə idi, yaşlı adam idi, heç bir şəxsən bir şey yoxdur. İndi Nuri Məmmədova eləşdirilir, ambisiyası yoxdur, zakit adamdır. Oturanda, duranda yalnız prezidentdən icazə alıb otururdur. Belə adam lazımdır. Amma bizə gerçək, cəsarət işləyən, güclü islahatlar apara bilən, insanların o yaradıcı gücünü azad etməyə cəsarəti çatan Nazirlər Kabinetinin sədri lazımdır. Və belə adam da var Azərbaycanda. Belə adamlar var. Bir də deyil, bir neçə nəfərdir var. Hakimiyyətin içində də var belə adam? Onu biz bilmirəm. Mən hakimiyyəti o qədər yaxşı tanımıram. Mən bilirəm ki, beləsi ola bilməz. Vaxtı ilə bəli, orada çox güclü iqtisadi müşavir vardı, Vahid Cümsülüviç, Axundov. O məsləhət verirdi, müşavir idi. Müşavirin məsləhətinə qulaq asmaq olar, qulaq asmaq olar. Və mən əminəm ki, Azərbaycan o biri disiplikalar nisbətdən sabit inkişaf yalan, onu yalnız ona getmiş ki, orada belə bir müşavir var idi, belə bir savadlı adam var idi. Allah onun canını sağırlasın. O, Xalq Cəbhəsinin iqtisadi proqramı yazmış adamdır. Çox güclü adam idi. Sovet vaxtında yüksək vəzifələr tutmuşdu, şeydə İqtisad İnstitutunun direktoru olmuşdu. Dövlət Plan Komitəsinin nəzdində rəhbər kadrların təkmilləşdirilməsi institutunda prorektor olmuşdu və s. Nəysə, onu demək istəyirəm ki, belə islahatları etmək lazımdır. Bir dənə sadə misalını qurtarmaq istəyirəm.
Demək, 15-ci Ludovikin vaxtında Fransa ağır müharibələr aparmışdı və xəzinəsi boş idi. Və həm də ki, onların maliyyə naziri var idi, Fouquet. Hədsiz oğurluyurdu. O qədər oğurluyurdu ki, hətta təntaraqlı, dəbdəbəli həyat şəraitinə görə kralla rəqabət aparır. Və kralı boğaza yığıldı, tutdu onu, saldı, hər şey əlindən aldı, amma ki, xəzinə boşdu. Başqa bir şeyi qoydu, naziri qoydu, Kolberi. Və Kolberi dedi ki, sənə 2 ay vaxt verirəm, yığ ən yaxşı mütəxəssisləri və fransız iqtisadiyyatını böhrandan çıxarmaq üçün yol göstər. O da mənə 2 ay lazım deyil, heç kəs lazım deyil. 3 sözdən ibarət, mən sizə cümlə deyim, onu eləsəz fransız iqtisadiyyatı deyilər. Cümlə sözdür. Düz xalqın belindən. Yəni, xalqın belindən dövlət düşsə, xalqa azadlıq, sərbəstlik versə, xalq özü yaradıb tikər qurar. Və belə də elədi. 5 ildən sonra Fransa, borc içində boğulan Fransa, Avropanın ən zəngin dövlətinə çevrildi. İndi belə bir uzaq görənlik, bəsirət bizim hakimiyyətdə olacaqmı? O, insanların tikmək, qurmaq, yaratmaq, varlanmaq, yaxşı yaşamaq arzusunu məmur boyunduruğundan azad edəcəkmi? Onu mən bilmirəm. Bir də sonuncu sual edək. Parlament seçkilərlə bağlı nə fikirləşirsiniz? Çox belə rəy var ki, erkən, ilin sonunda erkən parlament seçkiləri keçir. Nə üçün? 2000-ci ilə nə qədər qalıb? 1 il qalıb. Nə dəyişəcək? Və nə məcbur edəcək hökuməti erkən seçkilərə keçsin? Gül kimi nə deyir, əlin qaldırır, salır, otur, dur, dur, otur, nə üçün deyirsin? Əgər həqiqətən də parlamentə kifayət qədər cəsarətli və savadlı adam salmaq istəyirlərsə, bəli, onu da bəlkə elədir, amma mən düşünməyəm ki... Həm də deyirlər ki, 2025-ci ildə 2 seçkinin seçilməməsinə görə, 1 ildə 2 seçkinin seçilməməsinə görə... Onu başqa görə eləmək olardı. Onu 2000-ci ildə seçki keçirdin, 3 ildən sonra, yəni 4 ildən sonra buraxdın təzəsini seçdin. Problem yoxdur ki.